Ağsaqqal yenə quşlayıb. Bax, bu Rus məktəbində oxuyanların uşaqları niyə avtobusda rusca danışırlar? Misal üçün. Niyə küçədə bir-birləri ilə ünsiyyətdə ancaq rus dilindən istifadə edirlər? Niyə Azərbaycan dili bunların heç ağlına belə gəlmir? Ailə içində niyə rusca danışırlar? Ondan savayı dünən müşahidə edirdim 88 nömrəli avtobusda. Gözəl bir xanımdır, oturub, insanları görürük də hamımız bir-birimizi. Rus dilində uzun-uzun telefonda nəsə danışdı, indi söhbəti haqqında danışmaq istəmirəm. Qulağım da eşidir, neyiniyim? Özü də biraz da uzun danışır, adamın diqqətini cəlb edir. Düşündüm, yəqin ola bilər, Azərbaycan dilini bilmir. İnsandır. Əslində bilməlidir, vətəndaşdır. Amma sonra başqa bir nömrəyə zəng etdi, təmiz, məndən yaxşı Azərbaycanca danışdı. Ağsaqqal, gəl bu səfər başqa cür başa salım. Sizin Pavarovskon başa salım səni. Gəlin başlayaq xanımla. Mənim 2 dənə sualım var. Birinci sual həmin o xanımla əlaqədardır. Siz deyirsiniz ki, xanım telefonla danışırdı kimlənsə rus dilində. Və mənim sualım belədir. Siz hardan bilirsiniz həmin o xanım kimlə telefonla danışırdı? Bəlkə o xanım danışırdı rusla, ukraynalı ilə, qazaxla, özbəklə. Siz hardan bilirsiniz ki, telefon o tayında da Azərbaycanlı idi? Bu bir. İkincisi, o ki qaldı uşaqlar. Deyirsiniz ki, bütün Rus sektorda oxuyan uşaqlar öz arasında, ailəsində, avtobusda, taksidə danışırlar öz aralarında rus dilində. Əgər siz 5 nəfər, 10 nəfər, 1%, 10%, 20% insan görmürsünüz ki, kim öz arasında rus dilində danışır, o deməli deyir ki, hamı danışır. Və siz deyirsiniz ki, hamı danışır, apışkovu danışırsınız. Və mən bu sözdən istifadə edirəm, çünki biz sizinlə Pavarovskomu söhbət edirik. Və əgər biz sizinlə Pavarovskomu və apışkovu söhbət ediriksə, sizə bir dənə də sualım var mənim. Bizim efirlərə baxanda, TikToka baxanda, həmin o üzdən İraqlar ki var ha, hamısı az-sektordur. İndi elə çıxır ki, bütün az-sektoru bitirən uşaqlar üzdən İraqlardır.